1975-ci ildə mən kino studiyaya gəlmişəm. Demək olar ki, 2 il belə işıqçı oldum və sonra müstəqil başladım işləməyə. 50-yə yaxın bədii filmdə, bir 30-a yaxın sənətli filmdə, birinci film Bayram Bayramın bir əsəri vardı, Firəngiz. Orada az işləmişəm. Sonra Ad Günüdür, Almanlıya bənzər, Dərviş Paris patladır, Təmin Əvvəl Zavur, Qaçaq Nəbi, 7 gün qətildən sonra, gecə qatarında qətil, qaynana, fəryad, çoxdur, çoxdur. Bədii kinoda operatorun ümumiyyətlə müəyyən vasitələri var ki, o vasitələrlə o bədii obrazı yaradır. Yəni, bilirsiniz ki, bədii kinoda bu mühüm məsələdir və o vasitələrdən ən vacibi, ən necə deyərlər, ümidəsi bu sözsüz ki, işıqdır. Ona görə ki, məhz kinematografda, məhz bədii kinoda işığın rolu əvəzsizdir. İşığın köməyi ilə operator ondan tələb olunan hansısa bir aktyorun mu deyək, psixoloji durumunu görsədə bilir. Filmin ümumi quruluşunu, yəni işıq və rəng quruluşunu eləyə bilir. Və ümumiyyətlə, filmdə rejissorun qoyduğu dramaturgiyanı, belə deyək, işığın hesabı ilə gücləndirir. Yəni, işığın rolu çox böyükdür. İnsanın xarakterini necə tamaşaçıya çatdırmaq olar? Ancaq işığın köməyini, başqa bunun yolu yoxdur. Bu kompozisiyadır, rakursdur mu, bunlar hamısı köməkçidir, bu bəllidir. Ancaq işıq düz qurulmayıbsa, işıq pis qurulubsa, həmin insanın xarakteri axıracan açılmayacaq və ən pis variantda tamaşaçı o insanın xarakterini heç görməyəcəkdi. Sözsüz ki, işıq deyəndə biz o işığı quran, o işığı, necə deyərlər, təmzimləyən insanlar haqqında söhbət açmalıyıq və burada o titrlərə fikir verirsiniz, siz görərsiniz ki, mütləq yazırlar işıq ustası filan kəs və sonra tutaq ki, işıqçıların da adı müəyyən filmlərdə, böyük filmlərdə gedir. Amma adətən işıq ustası titrdə mütləq formada getməlidir. Azərbaycan Film Kinostudiyasında böyük işıq çəxi var və o işıq çəxinin ən gözəl işçilərindən biri işıq ustası Tahir Bağırovdur. Həmin o Tahir Bağırovdur ki, mən oynan bir 22 mən film bədii çəkmişəm. O 22 filmin deyək ki, bir 17-18 filmini biz Tahirlə bir yerdə işləmişik. Yəni, biz onunla bir ömür yaşamışıq, özür düşünürsünüz. Hər film bu bir illik ömürdür. Mən Tahiri cavanlıqdan tanıyıram və biz onunla paralel qocalırıq, yaşa doluruq yəni, bilirsiniz. Çox maraqlıdır. Tahir çox peşəkar işıq ustasıdır, olduqca. O öz işini mükəmməl bilir. Mükəmməl bilir və o operatorun mənimlə işləyəndə sözsüz ki, mənim, tək mənimlə işləməyib, başqa operatorlarla işləyib. Ən yaxın köməkçilərindən biri sayılır, yəni operatora ən yaxın bir texniki işçidir. İşıq ustası birbaşa qurucu operatorundandır və onun hesab eləyin ki, sağ əlidir. Mən şəxsən sevirəm daimi bir operatorla və iki operatorla işləyəm. Çünki onun işi, sulubu mən özü bilirəm. Yəni o, əgər kamerasını qoysa, məşq gedirsə, mən onun işin tez hasançılıqla operatorsuz qururam. Bizə də kino plonka ilə ki işləyəndə mütləq işığın həssaslığını ölçməkdə o artıq operator özü həll edilir. Yəni azdırsa, çoxdursa, yəni səhv elədim ya düz elədim, öncə qurulucu operatorla nasıl olur. Yəni bir operatorla işləyəndə iş daha da tez başa gəlir. Mən əsas Kənan Məmmədovla işləmişəm. Hardasa bir 18 film işləmişəm ondan. Çox belə, necə deyim, ruhla işləmişəm. Məni başa düşür, mən onu başa düşmüşəm. O
əsəbləşib də mənə qarşı. Mən də ona görə əsəbləşmişəm. Ancaq bu iş vaxtı olur. O hal-hazırda mənim dostumdur, bir yerdə işləyirik. Və mənə belə gəlir ki, yenə də işləyəcəyik. Cavanlardan da Nadir Mehdiyevdir, çox talantlı oğlandır. Mən onunla 5 film işləmişəm, bədii və bir xeyli klip reklam. Hələ də ondan işləyirəm. İndi çox təsadüfə gətirib ki, ən çox işləyən operatorlardır. İndi yenə də bir il onlarla paralel mən işləyirəm. Sonra qıraqdan da olub çox, məsələn, 5 Rusiya filmində işləmişəm, Polşa filmində işləmişəm. Çəkiliş qrupası yığılanda əlbəttə ki, sırf quruluşçu operatora aiddir, işıq ustasının kim olacaq və necə olacaq və ümumiyyətlə neçə dənə olacaq. Yəni, bir neçə insan da ola bilər işıq ustası. Nəyə görə onu da deyim, çünki yəni, bu sırf biraz, bilirsiniz, pavilyon çəkilişləri biraz ayrı səmtdə olan çəkilişlərdir. Küçə çəkilişləri, misal üçün, tamam ayrı olan bir şeydir. Yəni, bir də görürsünüz, elə işıq ustası olur ki, misal, çox gözəl pavilyon işıqlarına başı çıxır, eləyir, qurur, hər şey normaldır. Küçə səhnələrini çəkəndə qalır belə. Yəni, belə şeylə də rastlaşmışıq. Ancaq Tahir müəllim, misal üçün, elə deyil. Yəni, bir universal insandır. Sırf işıq ustasıdır. Yəni, bütün o sözün böyük mənasında. Ona görə hər növ çəkiliş üslublarından belə deyək, xəbəri də var, təcrübəsi də var, eləyib də. Ona görə ancaq quruluşçu operatora məxsus olan bir cəhətdir ki, işıq ustasını özü seçir, özünə rahat olan insanı seçir, işləyə biləcəyi insanı seçir və əlbəttə ki, lazımlı insanı seçir. Tahir müəllim, misal üçün, mənim bütün istəklərimi bilir. Yəni, mən ağzımı açıb nəyəsə demək istəyəndə bu artıq bilir ki, mən nə eləmək istəyirəm. Bir də görürəm ki, gedib eləyir. İşıq briqadası, tək mən olmuram, köməkçilərim var, 3 nəfər, 4 nəfər işıqçı olur. Mənim yadıma gəlmir ki, bu 34 ildə kimsə məni hansı operatör ya axtara, ya məni gözləyə. O heç vaxt olmuyor. Birinci gəlirəm, birinci operatora soruşuram, hətta deyir ki, bir deyən də, deyirəm, mən bilməliyəm, neynirəm, neynəmirəm. Çünki, axı, tək o, tutaq ki, priboru haradansa qoymaq deyil, onu komutasiyasını gələ fikirləşəsən. Ki, bu kadrdan sonra, hansı kadrı çəkəndə o mal olmasın, artıq əziyyət olmasın. Yəni, əvvəldən fikirləşirsən ki, tutaq ki, işıq mənbəyini hara qoyarsan, generator, pitaniya, ki, o biri kadrda vaxt aparmasın. Çünki biz bir çəkilişdə xeyli projektor, kabel, nə bilim nə, vaxt aparmamaq üçün, onu tezləşdirmək üçün gərək əvvəldən müəyyənləşdirəsin ki, hasan da olsun. Çəkilişdə belədir, bir epizodu bir nöqtədə çəkmirsən axı. Onun qrupunu planı var, orta planı var, imumi planı var. Yaxşı operator imumi işığı pozmamalıdır. Sözsüz ki, işıq qurma və səhnəni, yəni növbəti çəkilişdə olan o səhnəni işıqlandırma məsələsi bu çox böyük yaradıcı işdir. Mən o barədə hətt evdə fikirləşirəm. Yəni, bir gün mənim çəkilişim varsa, tutaq ki, pavilyonda və yaxud naturada, mən o haqda evdə fikirləşirəm axşam. Mən scenarini varaqlayıram, o səhnəyə bir də qayıdıram, o səhnə haqqında fikirləşirəm və fikirləşirəm ki, mən bunu dinamik kamerayla çəkəcəyəm, mən bunu krandan çəkəcəyəm və yaxud mən bunu statik aparatdan çəkəcəyəm. Bu məsələlərlə deməli, bağlı mən hətta fikirləşirəm ki, bəs işıqlandırma necə olacaq? Yəni, səhnəni işıqlandırma bu sözsüz ki, bu evdə iş gedir o barədə. Mən özüm çox dəqiq adamam. Mənə işləyən çiyin-çiyinə, o cümlədən də Tahir Bağırov heç vaxt deyə bilməz ki, Kənan hansı bir çəkilişə gecikdi və yaxud vaxtında gəlmədi. Mən çalışıram dəqiq təsdiq olunan vaxtı gələm işə və mən birinci gələrəm pavilyona öz köməkçilərimlə, o cümlədən də Tahirlə. Və gələndə
biz giririk dekorasiyaya və mən Tahirə deyirəm ki, Tahir, bax bu səhnə belə işıqlanacaq. Yəni o gecə mənim iş yerimdə olan, evdə olan o düşüncələrimi mən artıq çəkiliş meydançasında realizə edirəm. Və o realizə edəndə Tahir mənim yanımda olur və Tahir o mənim düşüncələrimi, mənim o ideyalarımı, mənim o fikirlərimi praktiki cəhətdən yerinə yetirir. Bax, biz Tahirlə uzun illər belə işləmişik. Bütünü çox qəlizdir. Bir var ki, klip çəkəsən, məsəl üçün səhnəni düzəldəsən və çəkəsən, musiqi ilə də qutarasan. Bu elə deyil. Bu demək olar ki, bir saat içində bir neçə nöqtədən çəkiləndə sən mütləq onu yadında da saxlamalısan ki, işığın mənbəyi haradaydı, hansı işıq filtrini hara salmaq lazımdır, günəş hansı pəncərənin hansı tərəfindən düşmüşdü. Saatlarla məsəl üçün gün gözləyirsən və yaxud əgər gün çıxırsa günü bağlamalısan. Yəni pavilyonda, yəni interyerdə mütləq sən işığın mənbəyini göstərməlisən. Hətta tutaq ki, ildırım çaxırsa sən onu eləməlisən. Günün batmamasıdır, çıxmasıdır, hamısı işıq ustası demək olar ki, edir. Yəni birinci işığın mənbəyin əsas götürərək işıq qurulmalıdır. Əgər kadrda işığın mənbəyi görürsə, onun əsnasında səhnə qurulmalıdır. Mən də sevirəm çox təbii olsun. Yəni əgər tutaq ki, otaq çəkilişində gecə lampası sağdadırsa, deməli onun effekti sağdan düşməlidir, soldan yox. Bəziləri görürsünüz ki, məsələn, mən baxıram seriallara, baxıram, görürüm ki, səhv qurulur. İşin korreksiyası, məsələn, gözlənilmir. Məsələn, operator var canını qurtarmaq üçün, bu mən yaşlılar demirəm, ha, cavanlar deyirəm ki, məsələn, bir tonda işıq verilir. Və ya tutaq ki, patologa verir, canını qurtarır ki, işıq təki kölgələr əmələ gəlməsin. Yəni, kölgəsiz priborla işləyir, o da ki, çox sönük olur. Əgər bir adamı mən çəkirəmsə, onu mütləq 4 dənə, 5 dənə işıq projektilini işləməliyəm. Yəni, bunu fonun işıqlandırmalıyam ayrı, bunun kontrolu işığın qoymalıyam, bunun əsas işığın qoymalıyam, bunun hamarlayıcı işığın qoymalıyam və kameranın arxasına ümumi işığın qoymalıyam ki, yayılmış vəziyyətdə bu da bozulmasın. Əgər bunu ki, işıq ustası ya işıqçı qura bilirsə, deməli o çətin vəziyyətlərdə həmişə çıxır, çünki o, artıq o bilir. Mən misal üçün Tahir müəllimdən əksər işlərimdə məsləhətləşib hansı bir işi görürəm. Yəni işıqla o qədər iş görürəm. Çünki bu qədər təcrübəyə malik olan bir insanın fikrini öyrənmək mən hesab eləyirəm ki, mənim üçün, şəxsən özüm üçün çox bir vacib bir haldır. Çünki mən neçə dənə də film işləsəm hər halda onun qədər təcrübəyə malik deyiləm. Yəni mən harasa səhv də edə bilərəm, nəyisə görməyə də bilərəm. Ancaq Tahir hər şeyi görür. Bu mənim üçün çox bir önəmlidir. Hər dəmi də görsən çəkilişdə, çəkiliş gedən prosesdə bir də görsən gəlir qulağıma başlayır deməyə ki, bəs nadir filan yerdə filan işıq filandır. Mən də baxıram ki, hə, doğrudan düz deyir. Ona görə çəkilişi saxlayıb, o səhifimi düzəldib, sonra təzdən yenidən çəkilişə başlayıram. Tahir müəllimdən biz səhif eləmirəmsə, 4 bədii film işləmişik. Yəni mən quruluşçu operator olmaq olan filmləri qeyd edirəm. Əlbəttə ki, mən asistent və ikinci operator işlədiyim dövrlərdə, o filmlərdə də Tahirlə işləmişəm. Hərdən görürsən ki, gəlir, yaxınlaşır, mənə deyir ki, bəlkə biraz bu işığı belə eləyək, ya da belə çöyrək o projektini, bəlkə fona bir şey də əlavə eləyək. Hərdən görürsən ki, mən deyirəm, yox Tahir, ara bu belə də olmalıdır. Amma hərdən görürsən, mən fikirləşirəm ki, hər şeyi beyində saxlamaq mümkündür. Görürəm ki, o çox dəqiq və belə çox belə mülayim formada öz qeydini, öz sözünü deyir və mən görürəm ki, düz fikirləşir. Və mən heç vaxt, yox, mən operatoram, o işıqçıdır, mən onun sözünə qulaq asmıyım, yox. Ağıllı məsləhətdirsə, ağıllı fikirdirsə, mən dərhal onu qəbul edirəm və bizdə elə çəkilişlər olub ki, mən rəayət eləmişəm və yaxşı da nəticə alınır. Hal-hazırda görkəmli rejissor Eldar Quliyevin
İstanbul Reisi filmidir. Operator Kenan Məmmədovdur. Onun artıq film yekunlaşmaq üzrədir. Və paralel ziyarət filmində işləyəcəm. Onun bir balaca çəkmişik. İlin axırında 3 aylıq film olacaq. Hərdən elə problem yaranır ki, mütləq formada indi nəsə kəşf eləmək, əhəldən deyirəm, tayyir, fikirdəş gör, nə inəmək olar ki, vəziyyətdən çıxaq. O dərhal nəsə bir şey kəşf eləyir, nəsə özündən bir şey çıxadır. Bir də görsən ki, iş deməli, alındı, hər şey saxmandadır və çəkiliş də gedir və hərdən görsən ki, heç kəsin heç, heç kəsin heç, necə deyərlər, heç fikri olmadı. Yəni, heç rejissor da bilmir ki, burada ekstremal situasiya yaranmışdır. Amma Tahirin köməkliyinə biz bu vəziyyətdən çıxdıq. Adətən film çəkiləndə 50, 60, 80, bir də görürsən 100, 200 adam işləyir. Hər bir işçinin də öz xasiyyəti var, öz dünya görüşü var. Yəni, bunların hamısından dil tapıb işləmək və birgə bir iş eləmək biraz çətin olur. Ona görə Tahir kimi bir insana rast gələndə mən sevinirəm ki, belə bir insan mənim işlədiyim bir proyektdə işıq ustasında, vəzifəsində çalışır. Çox rahatdır, çox önəmlidir, çox biliyə malik bir insandır, işləyən insandır, əsas odur. Bir də ki, Tahir müəllimin sözünə hamı qulağı asır. Yəni, mən misal üçün 5 dənə işıqçım varsa filmdə, proyektdə, Tahir müəllim onlara bir söz deyəndə, əlbəttə ki, onlar bir əsgər kimi, belə deyək, hamısı onun sözünü yerinə yetirir, yəni tapşırığını yerinə yetirir. Bu sənədə öyrədən heç kim yoxdur. Heç kim, uşaqlar üstə öyrədirlər yəqin ki, ancaq belə yox, gəri özün, operator məsəl üçün, əgər sənə tapşırıq verirsə, sən gəri biləsən ki, operator nə üçün o işıq oradan qoydurur. Yəni, öz qruppan dolub, yetişdirilmiş uşaqlar da var, rəqiq uşaqlar işləyirlər. Keç olmasa, mən gedəndən sonra mənim bu sevdiyim sənədi kimsə qoymasın bataq. Çünki batmaz da, çünki işıq çox, necə deyim sizə, işıq olmasa mümkündür işləmək. O, bədii filmin, onlar 10% ola da işıqsız çəkilir. İşıqsız təsəvvümü gətirə bilmək. Kadrlar baxımından qıtlığıdır, çox qıtlığıdır. Mən də bu indi çəkdiyim ziyarət filmini işıqçı axtaram, 5 nəfər adam lazımdırsa 3-ü var məndə. 2 nəfər məcbur oluram, yəni adam var, götürürəm, yəni onu o adamlar yəni başı çıxmır da, yəni bunlar təzə gəlir. Mən bunları gərək bir xeylaq öyrədim, bir 2-3 film bunlar işləsin, belə deyək, yetkinləşsin bu öz peşələrində. Ondan sonra bunlar normal bir işıqçı olacaq hələ, işıq ustası olmayacaq. Xoşa düşürsünüz, onun bu hamısı vaxtdır. Vaxtdır və əlbəttə ki, mən hesab edirəm ki, bəlkə də bir hansısa bir kursların açılmağı məsləhət olardı. Həmin o Tahir müəllim də orada bir ışıq ustası kimi bir dərs deyərdi. Hansısa bir iki dənə quruluşçu operator orada dərs deyərdi. Yəni belə bir forma olsaydı, əlbəttə ki, mənə elə gəlir, bu qıtlığı aradan götürmək olardı. İkinci planda nə qədər adamlar var? Nə qədər kömək edənlər var? Yalan olmasın, heç kimlə xətrinə dəyməsin. Əgər ikinci planda olan biz adamlar olmasa, heç kim kino çəkə bilməz. Ola bilər bir 10% onlar çəkə bilərlər. Qalan heç mümkün deyil. Çünki bu kino sənədi kollektiv sənədi. Operator özü də arxadadır. Yəni, operator da... kim tanıyır operatoru? Operatoru heç kəs tanımır. Operatoru ancaq filmlərindən tanıyırlar. Və onun işlərindən tanıdır. O cümlədən də müəyyən işçilər var ki, onlar sözsüz ki, o səngərin o başındadırlar, o tərəfindədirlər. Tahir Bağırov da bir işıq ustası kimi belə işçilərdəndir. Kino bataqlıq. Kim ki düşdü bura, buradan o çətin çıxanlar. Çünki bunun, necə deyim, ağırlığı da varsa da, əgər sevimsənsə, sənə çox ləzzət verir ki, mən bir gün işlədim, mən bir gün yaratdım.